2020-ci ildən başlayaraq dünya iqtisadiyyatında rəqəmsallaşma meyilləri artıb. İstehsalatda süni intellekt, robotlar və əşyaların internetinin tətbiqinə başlanılıb. Ekspertlərə görə bu ilin sənayeləşmə prosesində trendlər sadalanan istiqamətlərdə olacaq. Ayrı-ayrı milli iqtisadiyyatlar, onların şirkətləri də mərhələli şəkildə rəqəmsal texnologiyalara, innovasiyalara daha çox yatırım edirlər. Bu da ona bağlıdır ki, 4-cü sənaye inqilabının gətirdiyi yeniliklər, eyni zamanda post-pandemiya dövrü bu texnologiyalara olan tələbi artırıb. Və hansı ki şirkətləri də davamlı olaraq bu istiqamətlərə yatırım etməyə stimullaşdırır və təbii ki bu qlobal iqtisadiyyatın əsas trendlərində müəyyən edən faktorlardan biridir. Qlobal sənayeləşmə prosesində Azərbaycan müəssisələrində rəqəmsallaşma potensialı mövcuddur. Sənayeləşmə data əsaslı olmalıdır. Biz istehsal güclərimizi anlamalıyıq. Azərbaycan ümumiyyətlə hansı potensiala malikdir? Hansı istehsal gücünə malikdir? Bu data hal-hazırda təsir olsun ki yoxdur. Bizim ümumiyyətlə heç bir data yoxdur. Heç sosial tədqiqatlar baxımından da data yoxdur, istehsal baxımından data yoxdur, sənaye baxımından data yoxdur. Yeganə vergilər və fiskal siyasət barədə onlar artıq bir neçə ildir elektron kassaları tətbiq ediblər, istehlakı anlayırlar, yəni ki, hansı məhsullar Azərbaycan istehsal olunur, o anlanılır. İkincisi də daim olaraq digitallaşma şəffaflığı təmin edir. Şəffaflıq da çox vacibdir. Şəffaf olanda artıq bazar düzgün siqnalları alır. Bazar da düzgün siqnalları alanda artıq düzgün qərarlar da verilməyə başlayır. Yəni bu iki məsələ bizə böyük bir dividentlər gətirəcək. Belə ki, hesabatlarda ölkənin sənaye sektoru üzrə mənfəət və investisiyaların həcmində artım var. 2005-2020-ci illəri əhatə edən hesabata baxaq. Makroiqtisadi göstəricilərdə sənaye sektoru üzrə xalis mənfəət 2005-ci ildə 4,8 milyard, 2010-cu ildə 20,1 milyard manat həcmində olub. Pandemiyanın başladığı dövrdə istehsalatdakı durğunlaşma səbəbindən 2020-ci ildə xalis mənfəət bir qədər azalaraq 18,9 milyard manat təşkil edib. Sənaye sektorunda əsas kapitala yönəldilən investisiyaların həcmi isə həmin illərdə müvafiq olaraq 4,1, 4,2 və 9,1 milyard manat olub. Göstəricilər 15 il ərzində dəfələrlə artıb. Rəqəmsallaşmanın reallaşdırılması isə bu istiqamətdə daha böyük dinamikaya səbəb olmaqla yanaşı, sənayenin qlobal inteqrasiya mərhələsini sürətləndirə bilər. Qlobal dəyər zəncirində texnoloji həll yolları ilə, yəni texnoloji istehsalla iştirak etmək ölkənin orta və uzun müddətdə dayanıqlılıq, belə deyək ki, dayanıqlılıq məsələsini də önə çıxarır və təbii ki, bunu qısa müddətdə əldə olunacaq bir məsələ deyil, çünki bunun üçün davamlı şəkildə biliyə, təhsilə, texnologiyalara yatırım etmək lazımdır. Amma Azərbaycanın da hansısa bir nöqtədən başlamasına və bir formada bu qlobal texnoloji dəyər zəncirinin içində iştirak etməsinə ehtiyac var deyə düşünürəm. Bu Azərbaycanın klassik ifadə ilə desək, qeyri-neft sektorundan, yəni emal sektorundan, digər sektorların, digər sənayelərinin də inkişaf etməsini gətirib çıxara bilər. Məhz rəqəmsallaşma sənayedə dayanıqlı inkişafa şərait yarada bilər. Xüsusilə emal sənayesinə diqqətin yetirilməsi uğurlu model hesab olunur. Yaponiya, Almanya, Danimarka kimi ölkələr emal sənayesində aparıcı rola malikdir. Azərbaycanda bu istiqamətdə necə real nəticə əldə edə bilərik? Xarici investisiyanı cəlb edib etmək olar, yəni təcrübəli istehsalçıları bir formada Azərbaycana dəvət edib və onların gəlişini stimullaşdırıb bunu etmək olar. Eyni zamanda milli sənayeni qurmaqla bunu etmək olar. Yəni daxildə, içəridə milli sənaye subyektlərini, yəni milli sahibkarları buna təşviq etmək olar. Bu baxımdan xammalın emalı və müxtəlif növ məhsulların istehsalı ölkəyə daha çox dividend gətirir. Təbii resursların xammal kimi yox, emal olunaraq satışı ixrac həcmini və gəlirliliyi artıran faktor hesab edilir. Emal prosesləri sayı artdıqca proseslər daha çox elmi yanaşmaların tətbiqi olması ilə həyata keçirildikcə həm məhsul çeşidlərinin sayı artır, eyni zamanda da yaradılmış məhsulun dəyəri artır. Bu yüzden də emal sənayesinin inkişafı son dərəcə respublika iqtisadiyyatı üçün, eləcə də neft sənayesinin özü üçün son dərəcə də zəruridir. Azərbaycanın sənaye sektorunda makroiqtisadi göstəricilər illər ərzində yüksəlib. 2005-2020-ci illərə dair rəqəmlərə baxaq. Sektorda əlavə dəyər 2005-ci ildə 6,1, 2010-cu ildə 21,9, 2020-ci ildə isə 24,4 milyard manat təşkil edib. Bundan başqa ümumi mənfəət həmin illərdə müvafiq olaraq 5,3, 20,7 və 20,8 milyard manata çatıb. Göstəriciləri təhlil etdikdə 15 il ərzində gəlirin 4 dəfəyə qədər artdığını demək mümkündür.
Nəticə itibarilə Azərbaycanda sürətli inkişaf mərhələsində olan sənayeləşmənin rəqəmsallaşması sektorun dayanıqlılığını artıran amildir. İqtisadiyyatda neftdən asılılığın azaldılması üçün alternativlərdən biri də məhz sənayeləşmədir.